Choose the line of nouns, isimler olan cərgəni seçin. Swim, üzmək. Strong, güclü. Fish, balıq. Qeyd olunan swim, üzmək, fail. Strong, güclü isə sifət olduğu üçün A variantını çıxacaq. Loud, yüksək. Car, maşın. Badly isə pis mənasını verir. Loud sözü sifət. Badly isə zərf olduğuna görə bu variantı da çıxacaq. Happiness, xoşbəxtlik. Dog, eat. Quickly, cəld. Quickly, ly qəbul edib və artıq zərfdir. Sifətdən zərf yaranmış olub. Bu variantı da çıxacaq. Color, rank. Run, qaçmaq. Beautiful, gözəl. Run və beautiful sözləri isim olmadığı üçün çıxırıq. Desk, parta. Parrot, tutuluşu. Impression, təəssürat. Hər biri isim nitq hissəsinə aiddir. O səbəbdən düzgün variant kimi E variantını seçəcəyik.